Salam, sabahınız xeyirli olsun. Pendir hazırlamışam, ev pendiri. Görün necə gözəldir. Hələ bunun dadı çox möhtəşəmdir. Çünki tez-tez hazırlayıram bu pendirdən. Belə deyək də, bir də görsən soruşub maraqlanırlar ki, nə qədər çıxır. Yəni, burada 6 litr sütdür. 6 litr sütdən 2 kilo pendir çıxıb. Bu 2 kilodur, 2 kilo pendir çıxıb. Amma onu deyim ki, əziyyətinə dəyər. Çünki bilirsən ki, təmizdir, evdə hazırlanıb. Doğradım ki, doğranmış şəkildə də göstərim. Baxın, görün necə gözəldir. Çox gözəl, dadlıdır, çox ləzzətlidir. Sanki Holland pendiridir. Baxın, ən əsası bilirsən ki, evdə hazırlanıb, təmizdir, yağlıdır. Baxın, çox yağlıdır. Qəşəng dadlı pendirdir. Marketdən gedib alırsan, bilmirsən nə qatıblar, nə cür düzəldiblər, necədir. Bir dəfə özüm şahidi oldum ki, orada işləyən iki insan oranın nə gündə olduğundan, yəni ağartı məhsulları düzələn, istehsal olunan yerin nə gündə olduğu haqqıda danışırdılar. Ondan sonra dedim, almaram heç vaxt. Şoru da özüm düzəldirəm evdən. Baxın, şorda özüm düzəltdiyim şorda. Sadəcə bu qaba yığmışam, yəni alınma deyil, özüm düzəltdiyim şordur. Bu da evdə düzəltdiyim pendir. Siz də hazırlayın. Kimə resepi demişəm, hazırlayıblar. Çox xoşları gəlib, bəyənib, razı qalıblar.